seni çağırırlar. Yadında da o sohbeti yani, sizle iştirak edebiliriz. Danışırız tez tez telefonla. Ama... Yani yukuza girirler. He? Yukuza girirler yani. Yok. Açıktan sanki zehreşir ipsatlarım. Nece zehreşir? Ahır baklar. Hamısı elin zehreşir ha. Hamısı değiller ki gene bura oradan yaksın. Ona göre de bizle kalın da bizle kalın. Ne kadar bacarırsız kalın, ne kazançlı. Ne bileyim o ya kişiden asılıdır. Ona ben kurban olum o yürek ne kadar saklıyorsa onun ihtiyarındayım. Ama bak şöyle bu kadar saklayıp beni şimdiye kadar. Yakın bir meksede var. Ne olsun, olsun saklayıp ne ayıracağım ki yürek bakı da lazım diyorum. Özüm özüme sualıma cevap verebilirim. Bak sen niye yaşıyorsan onu tafı diyebilirim. Ölümünden biraz sonra, bir iki ay sonraydı da, bir şkafı yığıştırdım, bir defter keçdim yani elime. O vaxtı o Elçin müəllim, Elçin Efendiyev onu çağırdı, dedi ki, abi müəllim, mən sənə xahiş edirəm, bir olmuş xatirələri yaz, onları kitab şəklində mən çıxardacağım. Habil də demiş ki, Elçin müəllim, valla o qədər təmbələm, mən heç Bakıda olurdum, anam şikayət edir ki, bir məktub yazmıyor, yaza bilən də öyləm. Deyir, çalış, mən nə varam yazarsan. O kitabı yazdı, elə inanırsınız ki, əl yazmaları bir böyük dəftər idi. O şəkildə də onu Elçin müəllim verdi çapa, kitab çap olundu. Çox gözəl də bir kitabdır. İndi Allah qoysa oxusanız, bəyənərsiniz. Bütün cavanlığından ta bu axır günlərinə qədər başına gələn bütün hadisələr, gördükləri, eşitdikləri hamısını yazdı. Sonra günlərin bir gün gördüm, yenə dəftər istədi, yenə yazır. Ay abi, nədir bunlar? Dedi ki, sora bilərsən. Səhər 6-da, 5-də, o deyir sizə qulağına səslər gəlirdi. O həqiqətən elə bir, indi orada 30 neçə sualdır. Özünə sual verir, elə bir kimsə bunları bundan soruşur, Habil də bunlara cavab verir. Öz xətti ilə yazılmış şeylərdir hamısı. Dedi ki, mən olmayanda həyatda baxarsan ki, bunlar nədir? İndi o sizin sözünüzdən yadıma düşdü bu ki, qulağına səslər gəl. Həqiqətən elə bir kimsə bu sualları buna verib, bu da bu sualların sərrast, çox belə qeyri-adi cavabları var. Cavablarında yazıb. Elə ancaq mən deyim ki, onu Mişah müəllimə verəcəm. Bəlkə elə Habil müəllimin sözləri kimi, hə, mütləq, heç kəsə yox. Sizdən verin. Və bilirəm ki, Habil Elif rəhməti getməmişdən qabaq da. Öz həddi ilə. Özüm-özümə sualıma cavab verə bilmirəm. Bax, sən niyə yaşayırsan, onu tapı deyə bilmirəm. Vallahi ruh düzdür. Allaha and olsun. Bax, mən uşaqlara deyirəm, bəzən səhər 6-dır, 5-dir görürəm, çağırır məni şərqiyə. Ayılıram, inanırsınız, o gün dodağımı çıxladı. Ayıldım, əvvəl-əvvəl bildim, sağdır, məni çağırır. Həmişə səhər görsünüz, məndən qabaq dururdu. Çünki evdə qızlar var, qulluq eləyirlər, məni oyatmırdı. Ki, quxnada oturub, birdən yadıma düşdü ki, yoxdur. İnanırsınız, bizə görsən, adi öskürək səsi qulağıma gəlir. Evdə uşaqlara deyirəm, deyir, valla mamam, ruh sənləndi evdə. Evdən getmir onu. Bax, hər dəqiqə hiss eləyirəm, nəfəsini. Elə bir nəfəs alır böyrümdə. Allah and olsun, inanma, məni çağırır. Nəyə deyirsiniz, and içmə. Bunu mən uşaqlarla da bölüşürəm. Onlara deyirəm ki, bu nə işdir? O mənlə niyə nə rahatdır? Niyə nə rahat gedib? Mən ilə cavan qız döyləm, gəlin döyləm. Öz yaşdayım da, məndə az fərqimiz var. Niyəsə bilmirəm mənim üçün nə rahatdır? Yoxsa elə evini, ailəsini sevir, getmək istəmir burada. İndi həyatım yaxşı qurulubdur. İndi yaxşı yaşayıram. Ömrüm qutarıbdır, mən ömrü qabaqlamaq istəyirəm. Sən məni əgər qutarmısansa, mən də səni yarınçıq qoyub, qaçıb gedərim arzuların qalar ürəyində. Onun üçün, deyirsin, anna məni darıxdıran da o deyirə gözləyirəm. Çünki yoldaşlarımla görəm, axşam yatırlar səhər, işləyirəm ki, öldüm. Biləyəm ki, bir gündə bizim qapım deyəcək, gəlib gələcək içəri. Niyə? Resmən o əzabları, əziyyətləri ölmək üçün çəkirəm, bilməyəm. Hələ indi yaşayıram mən, hələ indi gün görürəm mən, indi Allaha çox şükür olsun deyirəm. Hansı hallarda Habil Əliyevə dəhşətli dərəcədə ehtiyac hiss edirsiniz?
Cemi bir ay beş gün o pastelde yattık. Hı-hı. Yoksa her gün bizimle beraber otururdu, yemek yiyirdi, sohbet edirdi. Bir ay beş gün. Bir onda, o da yattığı vakta da gene tanışırdı bizimle. O kadar hayat eşki var idi. O kadar yaşamak istiyordu. Yani o bazen görsen, şahsen ben özüm deyirəm de adam fikirleşir ki şu yaşım çoxdur, havaqsa bu yolmaya yaxınlaşır. İnanırsınız onu diline getirmirdi. O kadar sevirdi hayatı, o kadar yaşamak istiyordu. Adam hele ölen vaxtı çatandan sonra çok yaşamak istiyor. Evet. Ya, hayat ondan daha da şirinleşir. Özü adam hiss edir ki çatıbdır vaxtım. Hayattan elə nətər əl çəkim gedim mən. Ay balam, bu formda həyat var, Allah'a şükür yaşayış var, əziyyətlər çəkmişik bu günlərə gəlmək üçün, gəlib çıxmışıq, niyə qoyum gedim? Hər dəqiqə ehtiyac hiss edirəm onu görməyə, danışmağa. Vəsiyyət edib bilməyəsə olmasa? Valla, heç bir vəsiyyət eləmədi. Hərdən mənə deyirlər ki, Çavri müəllimin bankda pulu var, dövləti. Deyirəm, valla, heç nəyə yoxdur, yoxluyum, baxın. O dövlətin pensiyası ilə dolanırdı, amma çox gözəl dolanırdı, gözəl yaşayırdı. Yəni, o pul bizə çatırdı. Utandı mı? Vəsidən sonra adam ayağa duranda adam çox iyi bəcəriyor. Estağfurullah. Ümumiyyətlə, daxilin bayram adamı idi. Bayramı daha çox sevirdi. Çox. Bax, bir dəfə deyəsən, bəlkə də eşitmişsiniz. Mən harada ölü yerində şey yazıq Səlim xan müəllim, Allah ona da kömək olsun, qoluna girir, deyir, abim gedək də qəbristə. Deyir, yox, sən get, mən ora bir dəfə geçsəm, daha qayıtmayacağım orada. Qəbristə bastırılmağa, mən kiminsə kim olub bilmirəm, yadımdan çıxıb. Yanı sevmirdi, ay abi, bir flənkəs ölüb, yas yerinə getmək, səl Allah şərqə, mən getmək istəmirəm. Həmişə qəbirsanların yanına keçəndə iyrənmişəm. Nə tərş edirsə? Əvvəllər. Hə, əvvəllər. İndi mən oradan ətir, gün ətir gəlir mənə ora. Məsəlçün, rayona gedirəm, qəbirsanlığa getmirsəm, anamın, atamın qəbri, bacılarım, zəmin, qovma, qələbə, dağımsına deyib görüşmürsəm. Həm də o ətiri, o qəbirsanlığın, o qədər də gözəl qəbir sandığımız var bizim o bayaqçədə. Çay oğlan bizim yoldaş tərbiyyə qəbirini. Hə, o formada. İndi görə qismət olsa bəlkə mən elə dedim ora, dedim anamın, atamın yanında az oldum mən qanandan sonra. Gedin insan soların yanında olun. Allah eləyədi. Bir şahin mənim. Bunlar gerçək olaydı ki, adam öləndən sonra dirilir. Bu yaransızlıqdan Allah bizi qutarsın. Bir de bir nəfər qayıdıb gəlsə, adam arxayın olar ki, getdim belədir, belədir, belədir. Heç kim yoxdur belə bunu təsdiq edən. Mən də öz başıma qalmışam belə, ay Allah. Bu deyilənlər gerçək olaydı. Ona mən inanım, inanmayayım. İnanmasam kafir oluram. O qədər yaşamaq eşqi var idi. O da bizə çox xoş gəlirdi. Allaha şükür, deməli, hələ bunu ölmək xəstəlik yəni bunu o qədər narahat eləmir ki, bu desin ki, mən ölürəm. Bir Allah ki, belədir, gəlin elə onda hesab eləyib ki, Havil Əliyev də sağdır. Biz də gəlmişik Havil müəllim gilə. Gəldik, hesab eləyib ki, bir müddət yoxdur burada evdə və sizlə görüşdük. Salamlarımızı çatdırarsınız. Növbəti dəfə ruhla görüşəndə. Allah köməkdir sizə. Havil Əliyevin sirli dəftəri bax budur. Mən indi bu dəftərçədən bəzi fikirlər oxuyacağam. Habil Əliyevin vəsiyyət dəftəri. O, bu dəftəri ANS-ə vəsiyyət edib. Özünün özünə son müsahibəsidir. Yəqin ki, o dünyadakı sual-cavab bərəfəsində məşq edirmiş. Oxuyuram. 2016-cı il Meymun ili olduğundan elə onun Meymunla bağlı, daha çox insanla bağlı fikirlərini sizə oxuyacağam. Habil müəllim, deyirlər ki, insanlar Meymundan əmələ gəlib. Bəs nə üçün dayanıb indi əmələ gəlmir? Cavab. Çünki meymunlar gördülər ki, insanlar ədalətsiz olurlar ona görə. Habil müəllim, insanlar yenə dönüb meymun ola bilərlərmi? Bəli, bəli, hal-hazırda öz əslinə dönənlər laf çoxalıb. Habil Əliyevin bu vəsiyyət dəftərçəsi yəqin ki, ANS-ə onun ən əziz əmanəti kimi həmişə qorunub saxlanacaq və bu dəftərçə ilə bağlı biz müəyyən adımlar atacağıq. Burada çoxlu maraqlı fikirlər və çoxlu maraqlı mətləblər var.